Salam. Salam. Necəsiz? Mən yaxşı oldu, səni gördüm. Elə mən də. Vaxtım var, yani söz deyərdim mən sənə. Hə, sənə görə var. Hə, çox sağ ol. Şey, yadında da biz səninlə oturmuşduq, o bağçanın həyətində. Hə, hə. Sən də orada mənim əlimdən tutdun. Hə, nə bilim. Amma o elə bir sümbül görüb qıraqdan. Səndən soruşub, sən də ona demirsən ki, Şakir məni sevir. Başa düşmədim. Sevmirsən ki? Bilirsən, mən elə bil ki, sənin xətirimi bir dost kimi istəyirəm də. Yəni, çox istəyirəm səni. A, dost kimi nədə? Sən nə danışırsan? Bizim kənddə qızı oğlanın ya oğlan qızın əlindən tutsaqlar sevgilidirlər. Buy. Yox, ey, sən səhv başa düşmürsən. Mən sümbülü sevirəm. Hmm.